Azərbaycan Respublikasının Prezidenti yanında Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev ilə Baykar Savunma Şirkətinin rəhbəri, Türkiyə Texnologiyaları Qrupunun həm təsisçisi və idarə heyətinin sədri Haluk Bayraktar arasında onlayn formada görüş keçirilib. Görüş zamanı Ülvi Mehdiyev və Haluk Bayraktar cari ilin 4 dekabr tarixində keçiriləcək Qlobal Müdafiə Texnologiyaları Hakkatonu barədə müzakirə aparıblar. Xatırladaq ki, ölkəmizdə ilk dəfə bu onlayn keçiriləcək hakkatonda müdafiə texnologiyaları ilə bağlı innovativ arxitektura və proqramların tətbiqi, bu istiqamətdə əməkdaşlıqların artırılması məsələləri müzakirə olunacaq. Həmçinin mülki şəxslərin müdafiəsi, informasiya təhlükəsizliyi və rəqəmsal təbliğat mövzuları diqqət mərkəzində olacaq. Tədbirin əsas məqsədlərindən biri də Qarabağ həqiqətlərini dünyaya çatdırmaqdır.